Hər kəsə salam. Bugünkü videomuzda Acer'ın tərkibində yığılan Packard Bell laptopunun anakartı var. İlk öncə platformanı qeyd edim. Anakartın platforması Compal platformadır. LA9532P Revizia 1A. Anakartda problem nədir? Güc qaynağına bağlanılır. Amma start düyməsində bir reaksiya yoxdur. İndi isə ilkin olaraq bir vizual baxış edək. Qeyd edim ki, mən öncədən də təbii ki, vizual baxış etmişəm. Mikroprosesor elə yaxşı müdaxilə görməyin. Çünki başqa servisdə bu açılıb. Nəyə görə? Baxın, burada LED-in biri sıradan çıxıb. Daha sonra burada klaviaturanın konnektoru sıradan çıxıb. Belə deyək də, RTC batarya burada müdaxilə görülüb, amma mikroprosesor sağlamdır, qaydasındadır. Mikroprosesora bir istilik dəyilməyib, flux izləri yoxdur, amma müdaxilə etmək istəyiblər. BIOS EEPROM da sağlamdır, heç bir müdaxilə yoxdur. Amma dediyim kimi, güc qaynağı bağlanılır, sadəcə amperdə çox qəribəlik var, amperdə bir titrəmə var, belə deyək də, 0.0172 belə arası dəyişin, yəni start verdiyi anda kiçik bir titrəmə olur amperdə. Təbii ki, bu da normal deyil startda. İndi isə nə edəcəyik? Çünki təbii ki, bir güc qaynağına bağlayıq, sizə amperdəki reaksiyasını göstərim. Daha sonra diaqnostikamıza başlayaq. Güc qaynağını aktiv etdim. Gördüyünüz kimi, burada amperdə bir titrəmə var. Ən son rəqəmimizdə, yəni start verdiyim an ümumiyyətlə heç bir reaksiya yoxdur. Sadəcə amperdə belə oynama olur. İndi isə ilk diaqnostikamıza başlayacağıq. Başlamazdan öncə bir informasiya da verim. Hansı bölmələr yoxla bildiyiniz kimi, əgər start almırsa, ilk öncə 19 voltajı mütləq ölçmək lazımdır. Bildiyiniz kimi, hər anakartın girişində MOSFET-lər var. Baxın, bu MOSFET-lər bizim giriş MOSFET-lərimizdir və bu müqavimət vəsiləsi ilə də 19 voltajımız anakartın digər bölmələrinə paylanır. İlk öncə bir 19 voltajı ölçək. Daha sonra ölçəcəyimizi isə bizim stand-by power bölməsi buradadır. Bobinlərimizi ölçərik. Amma bobinlərdən ölçməzdən öncə də MOSFET-lər ilk öncə sağlamlıq kontrolu edilsin. Daha sonra əsas ana bobinlərimizi bir müqavimətinə baxaq görək sağlandırmı, daha sonra isə stand-by power bölməsinə yönlənək. Güc qaynağını bağladım, indi isə güc qaynağını da aktiv edək, başlayaq ölçümlərimizə. Dediyim ki, baxın, bu bölgəm, bu bizim MOSFET-imiz, bu birinci MOSFET-i, burada gördüyünüz kimi 19 voltaj bu bobin vasitəsilə gəlir. Daha sonra MOSFET-ləri kontrollerimiz, batarya kontrollerimiz aktiv etdikdən sonra 19 voltajımız bu müqavimət vasitəsilə anakarta paylanılır. Bunların ümumiyyətlə adlarını da daha sonra sxemdə göstərirəm sizə. Belə, indi isə elə mən mən bir MOSFET-lərimin sağlamlığını yoxlayayım, daha sonra multimetrimiz stəjimdədir. MOSFET-lərimiz sağlamdır. İndi isə güc qaynağını bağlayaq, multimetrimizdən volt rejimə çevirək. Daha sonra isə elə müqavimətimizin çıxışına baxaq. 19 voltaj, bəli, anakartımızda 19 voltajı bir problem yoxdur. Yəni 19 voltajımız anakarta paylanılır. İndi isə dediyim kimi, əsas ana bobinlərimiz müqamətlərində ölçək görə bir qısa qapanma varmı? Bir şey də qeyd edim, mən çıxışın qısa qapanmasını ölçmədim. Çünki gördüyünüz kimi, güc qaynağında da bir qısa qapanma göstərdi. Ona görə də ehtiyac duymadım. Deməli, ilk öncə başlayaq elə mikroprosesorumuzun bobinlə. Mikroprosesorumuz bir ohm kimi götürmək olar, bu yeni nəsil mikroprosesor üçün bu müqavimət normaldır. Bu bobinimizdə baxaq, qeyd edim ki, bu bobinimiz 102 ohm normaldır. Bu 1.05 chipsetimizdə göndərilən bir
voltajdır. Buradakı bobinimiz bizim RAM-la əlaqəlidir. Əvvəli 370 ohm normaldır. Daha sonra standby power bobinlərinə baxaq. Bu hal-hazırda yoxladığım 5 voltaj bobinidir. Bəli, normaldır. 2 ohm olaraq göstərilir. Və 3.3 always power bobininə baxaq. Təbii ki, burada da 2 ohm olaraq normaldır. Yəni, ana kartımızda əsas ana voltaj bobinlərimizdə müqavimət normaldır. Heç bir qısa qapanma yoxdur. İndi isə yönlənək standby power bölməsinə. Bilirsiniz ki, bu yeni nəsillərdə standby power bölməsinin kontrollerləri ayrıcalıqda olur. Yəni, hər bobinə bir kontroller düşür. Burada da bu yəni filtrlənir. Bu kontroller vasitə görə də buradakı kontrollerdə voltajını bu filtrlənir. Bu bölmədən göndərir, anakartımıza paylayır. İndi isə bu bölgəni diaqnostika edək. İndi isə standby power bölməsinin bobinlərinin voltajını ölçək. Deməli, bu modeldə necədir? Güc qaynağı bağladığı zaman hər iki bobində aktiv voltaj olmalıdır. Yəni, always power voltajı aktiv vəziyyətə gəlməlidir. Güc qaynağını aktiv edim və baxaq. Bu bölmə 5 voltaj bölməsidir. Voltaj yoxdur. Burada isə mən jumperi yoxlayıram. Qeyd edim ki, bu çıxışıdır. Burada isə yenə də voltaj yoxdur. Bu isə 3.3 always power bölməsidir. Gördüyünüz kimi ölçümlərdə də müəyyən etdi ki, bobinlərimizdə ümumiyyətlə voltaj yoxdur. O zaman hara yönlənilmiş? Təbii ki, kontrollerlərə görək. Kontrollerlərdə problem varmı? Təbii ki, hər ikisində problem olmaya bilər, amma burada əsas önəmli kontrollerdə siqnallar var ki, onu sxem üzərində mən göstərim. Daha sonra başlayaq ölçümlərinə. Belə, indi isə keçək sxemimizi. İlk öncə mən az öncə yoxladığım kimi giriş MOSFET-lərini bir göstərim. Deməli, bizim girişimizdə, konnektorumuzda PL101 bobini var. PL101 bobinimizə yönlənək. Bəli, gördünüz kimi bu bizim PL101 bobinimizdir. Baxın, bu bizim konnektorumuzdur. Burada 19 voltaj paylandır. Daha sonra isə biz yönlənək buradan P2302 ilk MOSFET-imiz, P2302 gördüyünüz kimi bu MOSFET-lərimizdir, bizim N kanal MOSFET-lərimizdir və MOSFET-lərimizi yoxladıq, gördükdür, bizim B+ siqnalımız, yəni 19 voltajımız var, yəni kontrollerimiz, batarya kontrollerimiz bizim MOSFET-lərimizi aktiv hala gətirir. İndi isə əsas olan bölməyə yönlənək, ilk öncə başlayaq. Standby Power'dan deməli 3.3 PL402 bobinini yönlənək. Belə, gördüyünüz kimi burada da hər iki kontroller ayrıcılıqdadır və bildiyiniz kimi bu kontrollerin daxilində üst və aşağı MOSFET-lər inteqrasiya edilib daxilinə. Bu bölmə always 5 voltaj, bu isə bizim always 3.3 voltajımızdır. Deməli, buradan biz nəyə baxacağıq? İlk öncə B+ siqnalına baxacağıq, görə qidalandırıcı voltajımız varmı 8-ci pinimizdə. Daha sonra buradan baxacaq, güc qaynağı bağladığın zaman LDO siqnalı, 3VLP siqnalı aktiv olurmu 3.3 voltajımız. Daha sonra isə baxacaq, baxın biz buradan enable siqnalına, önəmli siqnalına biri, yəni kontrollerimizə görə enable siqnalı göndərilirmi. Digər kontrollerimiz isə always 5 power-dır, 5 voltaj power voltajıdır. Deməli, burada da təbii ki, B+ siqnalını, yəni bobinimizi ölçəcək. Görək, burada bir 19 voltaj varmı bu siqnalımızda. Daha sonra buradan ölçürük LDO ayağını, 5 voltajımız varmı VL siqnaldır və enable birinci kanalımızda. Birinci enable siqnalına da baxırıq, görək burada siqnalımız varmı. Buradakı gördüyünüz siqnallar bu çıxış siqnal, bu giriş siqnaldır, çıxış siqnaldır, bu isə giriş siqnaldır və bu giriş siqnalı hardan göndərilir, ona da baxaq. Gördüyünüz kimi burada bizim enable siqnalımız 3V5V enable siqnaldır. Bu 3.3 enable siqnaldır, bizim hər iki kontrollerimizi aktiv edir. Bunu da aktiv edən siqnal isə AC10 və main PW10 siqnaldır.
Burada göstərilib, gördüyünüz kimi 2 ədəd müqavimət var. Yəni bu siqnal həm buradan gəlir, həm buradan. Təbii ki, elə deyil. Bu siqnallardan biri aktivdir. Və bunu BoardView vasitəsilə baxdığımız zaman mən anakartımızda baxdım. Gördüyünüz kimi burada ət işarəsi var. Yəni burada PR402 lehimli deyil, PR407 lehimlidir. Burada PR407. Mənim anakartımda olan AC10 siqnalı bizim kontrollerimizə göndərilir. Yəni enable siqnal. Gördüyünüz kimi də bizim kontrollerimizin ENS siqnalı buradakı müqavimətdən gəlir. Yəni anakartda da az sonra göstərəcəm. Bu müqavimət lehimlidir, bu isə boşdur. Yəni bizim siqnalımız AC10 siqnalı olaraq enable siqnalı göndərilir. AC10 siqnalına da baxaq. AC10 siqnalda bizim multikontroller tərəfindən təbii ki göndərilən bir siqnaldır. Və burada 2.2 kilomluq bir müqavimətlə kontrollerimizə göndərilir. İndi isə başlayaq ölçümlərimizə. İlk öncə bir voltaj ölçümündən öncə kontrollerimizin biz LDO siqnallarını yoxlayaq, görək orada bir qısa qapanma var mı? Əgər qısa qapanma varsa, təbii ki, kontrollerlər özünü qoruma rejiminə ala bilər. Deməli, bu bölmə bizim standby power 3.3 always power bobinidir. Bu isə kontrolleri, bu isə 5 voltaj always powerdir, bu isə kontrollerdir. LDO ayağı göstərdiyim kimi 5-ci pindir, 1-ci pin sıralaması buradadır. Multimetrimiz səs rejimdədir. Və gördüyünüz kimi burada kondensator var. Bu bizim LDO siqnalımızdır. Qısa qapanma yoxdur. İndi isə buradakı kontrollerimizə baxaq. Birinci pindir, sıralama buradadır. Və buradakı 7-ci ayaq LDO siqnalımızdır. Vəli, qısa qapanmamız yoxdur. Yəni, bura qaydasındadır. İndi isə başlayaq voltaj ölçümünə. Güc qaynağını aktiv edim. Multimetrimizdən. Başlayaq voltajlarımızı ölçməyə. İlk öncə başlayaq. Baxın, bu bizim PL401 olan kontrollerimizə göndərən ana voltajdır. Vəli, 19 voltajımız var. Daha sonra LDO ayağına baxaq. Vəli, 3.3 voltajımız var. Enable ayağımız isə 1-ci pindədir. Bəli, 1-ci pinimizdə isə heç bir voltaj yoxdur. Kontrollerimizə enable siqnal göndərmir. Hansı ki, baxın, az öncə dediyim ki, mənim anakartımda baxın, AC10 siqnalı baxı buradadır. Və burada AC10 siqnalına da baxaq. Bəli, enable siqnalımız göndərilmir. Bu siqnal həmçinin də bu kontrollerə də aiddir. Deməli, bu bölmə yoxlandı. Kontrollerimizdə LDO siqnal var, aktiv vəziyyətdədir. Problem yoxdur. Sadəcə burada AC10 siqnalımız bizim göndərmir. İndi isə 5 voltaj always powerimizdə də baxaq. Deməli, buradakı 19 voltajdır. 19 voltaj var. Daha sonra 7-ci pinimizdə 5 voltajımız, LDO siqnalımız var. 1-ci pinimizə də baxaq. 1-ci pinimizdə də voltaj yoxdur. İndi isə bu multimetrimizi yenidən səs rejimini alıb. Baxın, buradakı bizim AC10 müqavimətimizin multikontrollerdən gələn bölməsi buradır. Qısa qapanmasını yoxlayırıq. Bəli, normaldır. Heç bir problem yoxdur. Yəni, qısa qapanma görünmür. Yəni, multikontrollerimizin AC10 siqnalında bir qısa qapanma yoxdur. İndi isə edəcəyim prosesini alacaq. Bu kontrollerlə tam əmin olmaq üçün bu kontrollerə görə sağlammı belə bir yöntəm istifadə edəcəm. Baxın, bura və ya da hər hansı bir istiqamətlə, burada bu nöqtəyə də 2 nöqtəyə, 3.3 və ya 3.2 hər hansı bu voltaj aldı versəm, əgər bura 3.3 daxil olarsa, kontrollerimizdə, bobinlərimizdə voltaj yanarsa, bizim deməli kontrollerimiz işlək vəziyyətdədir. Yəni, bunları müdaxilə etməyə ehtiyac yoxdur. İndi isə kontrollerimizdən, daha doğrusu AC10 siqnalımıza enable siqnalı kənardan verəcəyəm güc qaynağına.
qanağımızı aktiv edək və baxıq görək bobinimizdə, yəni burada jumperi mən ölçəcəm, görək bobinimizdə voltaj varmı? Görürsünüz ki, hal-hazırda voltaj yoxdur. İndi isə müqavimətimizdə voltaj verək. Bəli, görürsünüz ki, voltaj verdiyin anda 3.3 voltaj yarandı. 5 voltaja baxaq. Bəli, 5 voltajımız da aktiv vəziyyətə gəldi və müəyyən etdi ki, kontrollerimiz sağlamdır. Ölçümlərimiz tamamlandı. Standby power bölməsində problem olduğunu aşkarladıq. Bobinlərimizdə güc qaynağı bağlandığı zaman bobinlərimizdə voltaj yaranmır. Nəyə görə yaranmır? Bunu da müəyyən etdi ki, bizim AC-10 siqnalımız multikontrollerdən görülən AC-10 siqnalı göndərilmir və kontrollerimizdə voltaj, kontrollerimiz daha doğrusu voltaj yaratmır. Amma kontrollerimiz sağlamdır ki, kənardan 3.3 voltaj verdiyimiz anda bobinlərimizdə voltaj yarandı. İndi isə nə edəcəyik? Bildiyiniz kimi bu multikontrollerin daxilində ROM var. QB9012QFA3 seriyalı bir multikontrollerdir və edəcəyim nə olacaq? Təbii ki, bunun bildiyiniz kimi daxilində ROM olduğuna görə proqramator vasitəsilə daxilinə ROM yazaq və nəticəyə baxaq görək AC-10 siqnalımız göndərilirmi? Mən bir şey qeyd etməyi unutdum. Bu bizim multikontrollerimizin blok diaqramıdır. Bildiyiniz kimi multikontrollerimizə təbii ki, ana siqnal da daxil olmalıdır. Bu ana siqnal hardan paylanılır, onu da göstərim. Yəni, o siqnalı da ölçmək lazımdır ki, hansı orada da 3.3 voltaj olur. Deməli, bizim multikontrollerimizin ana girişinə burada gördüyünüz VDD siqnal olaraq qeyd olunub. AC VDD siqnalı təbii ki, bu konversiyası olan bir siqnal olaraq göndərilir. Burada 3.3 voltaj. Deməli, burada gördüyünüz kimi 2 ədəd voltaj daxil olan bölmə var. Əgər 24 lehimlidirsə, burada always power aktiv vəziyyətdə olduğu zaman multikontrollerə voltaj və konversiyası olunur. Müqavimət vasitəsilə 0 ohmlu bir müqavimətdir. Burada 3 voltaj AC olaraq axırda dəyişilir siqnalı və plus 3 VLP, bu 3 VLP LDO siqnaldır və burada da müqavimət vasitəsilə göndərilir buradakı nöqtəyə və paylanılır multikontrollerə və daha sonra da burada bobin var, L31 bobini isə də burada AC, VCCA olaraq siqnal göndərilir. Bizim anakartımızda bölümə olan, baxın burada plus 3 VLP siqnalla göndərilir, yəni burada bir müqavimət əslində anakartda yoxdur, az sonra göstərəcəm. Yəni, lehimli bir jumper şəklində bölmədir bu hissə. Ancaq buradakı olan müqavimət yeri boşdur. Yəni, bizim buradakı 3 VLP siqnalımız bizim standby power kontrollerimizin LDO siqnalından gəlir. Hansı ki, o PU401 olaraq qeyd olunub anakartda. Baxın, gördüyünüz kimi buradakı 3 VLP bizim multikontrollerimizə göndərir, yəni LDO siqnalı. Bu da təbii ki, bizdə aktiv vəziyyətdədir. İndi isə mən dediyim kimi bu voltajımızı ölçək. Yəni, buradakı bobini, L31 bobini ölçəndə yetərli olur ki, multikontrollerimizə 3.3 voltaj daxil olurmu, olmurmu, ona baxaq. Görürsünüz ki, bu bizim L31 az öncə göstərdiyim bobinimizdir. Yəni, buradan standby power-da LDO siqnalı bu bobin vasitəsilə paylanılır. Və gördüyünüz kimi 3.3 voltajımız var. Yəni burada multikontrollerimizə 3.3 voltaj daxil oldu. Və burada hansı ki göstərdiyim müqavimətdir. Baxın burada 3 VLP siqnal müqaviməti, bu isə boş olan isə always power olan müqavimətin yerini boşdadır. Bura 2 amperdir. Görürsünüz burada da voltajımız var. Yəni, buradakı olan voltaj buradakı müqavimətlə əlaqəlidir. Yəni, multikontrollerimizə voltaj təmin olunur. İndi isə multikontrollerimizin daxilinə bir ROM yazaq, nəticəyə baxaq. Platamız güc qaynağına bağlıdır. Proqramatorumuz da bağlanılıb. Klaviatura bölməsinə Vertianov proqramatorumuz artıq hazır vəziyyət edir. İndi isə başlayaq multikontrollerimizə ROM-umuzu oxudaq, daha sonra yeni ROM-u yazaq. Bu mənim yazacağım dumpdır. Multikontrollerimiz üçün 128 kilobaytlıq bir fayldır.
Burada da modeldə qeyd edilib LA9532P reviziya 1A. İndi isə Vertianovun proqramını açaq. Buradan multikontrollerimizi uyğun modeli seçirik. Start düyməsinə klikləyək. Daha sonra platforma qeyd edilir. Məndə LA9531P olaraq göstərilib və bu qeyd edim ki, platforma ilə uyğundur. Yəni pin sayısı eynidir. 92 ilə. Buradan ümumi olaraq pin sayını maksimum olaraq seçirəm mən hər dəfə. Old köhnə qeyd edirək. Multikontrollerimiz hal-hazırda oxunur. Və görünüşü faylı da buradan yaddaşa verdi avtomatik olaraq. Bu bizim multikontrollerimizin daxilidir. İndi isə yenisini yazaq. Belə, artıq prosesimiz yekunlaşdı. Bu bizim köhnə, bu isə təzə. Belə, indi isə anakartımızı bir test edək, görək nəticəyə olacağımı. Boot kontrollerimizə ROM-u yazdıq. İndi isə gəlin test edək, görək standby power bobinlərimiz aktiv olacağımı. Güc qaynağını aktiv etdim. Açıq amperdə elə bir dəyişiklik yoxdur. Güc qaynağımız bağlıdır. Və baxaq, bəli, bobinimizdə hələ də voltaj aktiv deyil. Həmçinin də buradakı müqamətə də baxam, Eyson siqnalına, bəli, Eyson siqnalımız da hələ də yoxdur. İndi isə hansı prosesi görəcəyik? Multikontrolleri hələ ki müdaxilə etmişəm. Öncədən bir main yepromumuzu, əsas ana yepromumuzu bir oxudaq, yeninə işləş bir damp yazım və yenidə nəticəyə baxaq. Çünki multikontrollerlə bildiyiniz kimi YEPROM, ana YEPROM təbii ki, bir-birlə əlaqəli işləyir. Ona görə də bu YEPROM-umuzda proqramlayaq. Əgər YEPROM-umuzda bir problem çıxmazsa, işləşi olarsa, o zaman multikontrollerimiz dəyişilməli olacaq. Yəni, hələ ki, bir multikontrollerə müdaxilə etmirəm. Mən YEPROM flash-imizi də proqramladım, yenə nəticə olmadı. Daha sonra YEPROM flash-imizi də dəyişdirdim, nəticə olmadı. Ümumiyyətlə, anakart start almır. Belə ki, indi isə edəcəyim proses multikontrollerimizi dəyişmək olacaq. Çünki standby power bobinlərimiz aktiv olmadığı üçün multikontroller ilə əlaqəlidir. Və multikontrollerimiz dəyişilib, daxilinə ROM yazmaq lazımdır. Yəni, indi isə multikontrolleri çıxaraq anakartdan yenisini əvəzləyim. Daha sonra baxaq görə bir nəticə olacaqmı. Mən anakartımızda multikontrolleri dəyişmədim. Nəyə görə dəyişmədim? Deməli, mənim gözümdən qaçan bir şey oldu. Multikontrollerimizin 112-ci ayağı AC-10 siqnaldır. Mən bildiyiniz kimi buradakı müqaməti ölçdüm. Amma multikontrollerin 112-ci ayağını buradan ölçmədim. Lakin buradan ölçdüyüm zaman AC-10 siqnalı 112-ci ayaqda aktivdir. Və mən 112-ci ayaqdan buradakı müqamətimizə 3 nöqtüşü verdiyim zaman anakart standby power aktiv oldu və start aldı. Və buradan da nəticə çıxarmaq olar ki, burada çıxış nöqtə ilə multikontroller 112-ci ayağı AC-10 siqnal arasında bir əlaqə yoxdur. Və o nəticədən də AC-10 siqnalı aktiv deyil. Bəs bu AC-10 siqnalı nəyə görə burada itişi olur siqnalda? Deməli, digər üzündə bu çıxış nöqtənin digər üzündə, baxın, buradan göndərilir bura. Aha, buradakı çıxış nöqtəyə və buradan da təbii ki, AC-10 siqnalı buradakı Q39 ilə əlaqəlidir. Təbii ki, yeri boşdur, amma bu siqnal 112-ci ayaqla, yəni AC-10 siqnalı əlaqədərdir. Və mən bunu mikroskop altında göstərəcəm. Bura su təması olub. Və diqqətlə baxdığınız zaman burada tam görünmür. Amma burada oksidlənmə var buradakı xəttə. Və gəlin, mən bunu mikroskop altına salım.
Ya da belə deyək də, biz 112-ci ayağı bir göstərim yoxlamağını. Yəni 112-ci ayağın da bu ölçümünü göstərim. Daha sonra mikroskop altında buradakı yoluna baxaq. Yəni bu xəttə diqqətlə baxdığım zaman burada oksidlənmə gördüm. Təbii ki, burada heç bir oksidlənmə belə üzdə görünmür. Amma mikroskop altında artıq bunu müşahidə etmək olur. İndi isə mən Eison siqnalı bir ölçüm. Hal-hazırda multimetrimizin probunu 112-ci ayağa təmas etdirmişəm və güc qaynağına start verim. Və gördüyünüz kimi Eison siqnalı əslində aktivdir. Sadəcə mənim bir xəta elədiyim yer oldu ki, müqavimətdən öncəkini də yoxlamalıydım. Yəni burada xəta elədiyim yer buraydı ki, burada Eison siqnalı birbaşa multikontrollerdən ölçmədim. Və o səbəbdən də multikontrolleri dəyişmədim mən. İndi isə mikroskop altında oksidlənmiş xəttə baxaq. Deməli, bu bizim Eison siqnalımız. 112-ci ayaq. Və BorgWarner sənədimizə də baxdığımız zaman, baxın, 12-ci siqnal buradadır. Və gördüyünüz kimi birbaşa əlaqəsi var bu nöqtə ilə. Digər üzdə isə, digər üzündə isə, təbii ki, burada o dediyim xətt görsənmir. Və buradakı Q39 lehimli deyir. Burada da bir ədəd müqavimət var lehim deyil. Yəni bu siqnal da buradan ölçmək olur. Və biz mikroskop altında görüntümüzə baxaq. Gördüyünüz üçün bu bizim sol düymənin power button düyməsidir ki, bunda da artıq oksidlənmə izləri var və nasaz olan xətt. Burada da düzdür, açığı elə bir tam görünməsə də, amma rəngdən fərq eləmək olur. Baxın, bu isə və bu isə oksidləyən bölgədir. İndi isə mən bu bölgəni qazıyım, üzərini açım. Daha sonra multimetr vasitəsilə buna mən baxacağım. Görək. Burada gördünüz ki, burada oksidləyib və yol qopması var. Hələ, baxın, burada da digər tərəfidir. Biraz qazıyım ki, burada ölçüm edəcəyəm. Bu isə dediyim kimi, baxın, bu xətt isə Eison siqnalına gedən siqnal. Yəni, buradan əslində giriş siqnaldır və bu nöqtədən digər üzünə çevrilir və Eison siqnalı yaranır. İndi isə mən buranı bir təmizləyim spirtlə. Və gördüyünüz kimi açıq aşar yol qopması var. İşıq azaldıram ki, yansıma azalsın. Və gördüyünüz kimi, dediyim kimi, baxın burada və burada yol qopması var. İndi isə gəlin multimetrimizlə biz buranın bir voltajını ölçək. Güc qaynağını aktiv etdim. Üzərini biraz təmizləyim. Ölçüm rahat aparmaq üçün. Və indi isə ölçümümüzü edək. Hal-hazırda güc qaynağı anakartımıza qoşuldu və gördüyünüz kimi 3.3 voltajımız var. Sadəcə baxın, burada bu boş olduğuna görə gördüyünüz kimi burada heç bir əlaqə yoxdur. Bəli, 3.3 voltajımız aktivdir. İndi isə mən
bu xətti bərpa edim, daha sonra nəticəyə birlikdə baxaq. Oksidlənmiş pinimizi bərpa etdim. Artıq bərpa oldu və AC-10 siqnalımız aktiv vəziyyətə gəldi. İndi isə multimetrəmizdən standby power bobinlərimizi ölçək. Güc qaynağını bağladım. Aktiv etdim. Hal-hazırda güc qaynağımız aktiv vəziyyətdədir. Və baxaq 3.3 always power-ə. Bəli, 3.3 voltajımız aktivdir. 5 voltajımız aktivdir. Anakartımıza start verək. Anakartımız start aldı. Hal-hazırda anakartımız start aldı, amma amperimiz 260-270 milliamper qədər çəkir. Təbii ki, bu anakart üçün normal deyil. Belə ki, ümumiyyətlə, anakartımızın müəyyən etdik ki, oksidlənmədən dolayı xəttində, bir yol xəttində AC-10 siqnalına multikontrollerdən göndərilən siqnalımızda problem vardı və standby power kontrollerimiz aktiv olmaydı, aktiv olmurdu, aktiv oldu, start aldı, amma milliamperimiz çox aşağı çəkdi. Mən postkartımızı da mini PCI portumuza taxdığım zaman xəta kodumuz 0-0 olaraq göstər. Təbii ki, bu milliamperdə ümumiyyətlə normal start deyil. Və bir şey də qeyd edim ki, mən daha sonra geniş bir siqnal ölçümünü etdim. Ümumiyyətlə, bobinlərimizdə bütün voltajlar aktiv vəziyyətdədir. Gəlin, onu da biz sizə göstərim. Daha sonra yekun nəticəni sizə izah edəcəm. Belə ki, start alır. Anakartımız bir dəqiqə. Start aldı. Bizim RAM voltajımız aktivdir. 1.3 voltajımız, chipset voltajımız aktivdir. Mikroprosesor voltajımız aktivdir. Və burada dediyim kimi, bütün əsas ana bobinlərdə voltajımız aktivdir. Lakin milliamperimiz nəyə görə aşağı göstərir? Bunu da siqnal ölçümündə bizim iki siqnalımız anakartda ümumiyyətlə yaranmır. Və bu yaranmadığına görə, təbii ki, mikroprosesorumuz ümumiyyətlə siqnalı, bildiyiniz kimi bu mikroprosesor içində həmçində chipset var. Yəni, chipsetdən göndərilən siqnal tam təsdiqlənmir. Həmçində müəyyən etdim ki, RAM oxunmur. Və belə deyək də, sxemə keçək və sxemdə sizə bunu izah edim. Hə, bu arada bir də, bildiyiniz kimi, burada 1.8 voltajımız var. Bu IT kontroller var VGA portumuza CRT siqnallarını göndərmək üçündür və buradakı kontrollerimizdə böyük ehtimal ki, çalışmır, çünki enable siqnalını kontrollerimizə göndərir və MOSFET-imiz, daha doğrusu kontrollerimiz işə düşür və 1.8 voltaj yaranır. Yəni, digər bir düzdür, burada bizə hələ ki, bu ehtiyac yoxdur, amma önəmli olan bizim əsas iki siqnalımız nəyə görə yoxdur. İndi isə keçək sxemə. Deməli, bizim hansı siqnalımız anakartda yox idi? Bizim əsas, belə deyək də, anakartda ümumiyyətlə son siqnallardan birisi olan PLT reset siqnalımız yox idi. Bu hansı ki siqnalımız chipsetimizdən, yəni mikroprosesorun daxilində olan chipsetimizdən göndərilir multikontrollerə və həmçinin də mikroprosesora bu siqnal, belə deyim, göndərilən bir siqnaldır. Qeyd edim ki, bundan öncə bəs hansı siqnal yaranmalıdır ki, bu siqnal yaransın? Bundan öncə yaranmalıdır System Power OK, PCH Power OK və AP Power OK.
Deməli, bu voltajların üçündə də aktiv voltaj var idi. 3.3 voltaj aktiv idi sistem power OK-də, PCH power OK-də aktiv idi, AP power OK-də aktiv idi. Bunlar hansı siqnallarda qeyd edim ki, bəzi anakartların platformasında belə deyək də, hansı bobinlərdə, daha doğrusu bobinlərdə voltaj yaradan kontrollerin power good siqnalları bir nöqtədə cəmlənilir və all system power good olaraq siqnalı göndərilir chipsetimizə və daha sonra PLT reset siqnalı əks olaraq multikontrolleri göndərilir və daha sonra təbii ki mikroprosessora da reset göndərilir, ondan sonra ümumiyyətlə anakartımızda görüntü baş verir. Yəni siqnal olaraq PLT reset həm önəmli siqnaldır, həm də son siqnallardan biridir anakartda. Və dediyim kimi burada ölçümlərimdə bu aktiv voltajlar hər üçü aktiv vəziyyətlə idi. Yəni bunlarda 3.3 voltaj var idi. Sadəcə PLT reset siqnalımızda isə 3.3 voltaj yox idi. Yəni bu multikontrollerimizə göndərilir. Və buradan da siqnalımıza baxaq. Borwif sənədimizdə deməli gördüyünüz kimi mikroprosessordan bizim göndərilir multikontrollerimizə. Multikontrollerimizin 13-cü pininə göndərilir və burada da axtarış verdiyim zaman gördüyünüz kimi giriş siqnalı olaraq göstərilib, multikontrollerimizin LPC blokuna göndərilir. Və daha sonra bu PLT reset siqnalı logikal bir elementimiz var. Bu logikal elementimizdə əsas VCC pinində 3.3 voltajı olur. İngirişində PLT reset siqnalımız var. Altında isə PLT reset buff siqnalı. Bu PLT reset buff siqnalı isə bizim Ethernet kontrollerimizə göndərilir. Siqnal PLT reset buff siqnalı və gördüyünüz kimi bu da bizim Ethernet kontrollerimizdir. Sxemdə də həmçinin bu siqnalı görmək olar ki, hansı bölməyə göndərilir. Və gördüyünüz kimi bu bizim anakartı üzərində U48 kodlu və U48 kodlu bir kontrollerimizdir. Ethernet kontroller. Belə, daha sonra isə bizim anakartımızda hansı siqnal yox idi? Bu da mikroprosessordan göndərilən bir siqnaldır. Yəni bu resetlənməlidir, RAM siqnalı. Həmçinin də RAM-ımızda reset siqnalı yox idi. Bilirsiniz ki, mənim bir videom vardı, Sony videosunda. Orada ümumiyyətlə reset siqnalı haqqında, RAM pinlərinin yoxlanması haqqında məlumat var idi. Oradan da detaylı bilgi ala bilərsiniz. DRAM reset siqnalı aktiv 3.3 voltaj olmalıdır və gördüyünüz kimi birbaşa mikroprosessorumuzda əlaqəli bir reset siqnaldır və bu siqnalımız da bizim aktiv vəziyyətdə deyildi. Bir şey də qeyd edim. Mən bu amperdə termal kameranın köməyi ilə bir istilik dərəcəsinə baxdım və gördüm ki, mikroprosessorumuzun bu kristal hissəsində yüksək bir istilik var idi və buradan da nəticə çıxarmaq olar ki, bizim mikroprosessorumuz artıq sıradan çıxır. Yəni, elə ölçümlərimizdə sizə göstərim. Deməli, ilk öncə PLT reset siqnalına baxaq. Anakarta start verdim. Gördüyünüz kimi heç bir reaksiya yoxdur. Daha sonra buradan 30-cu pinimizdə reset siqnalı olmalıdır. Start verək. Gördüyünüz kimi burada artıq millivolt olaraq reaksiya var. Təbii ki, bu mikroprosessorumuzla əlaqədədir və dediyim kimi reset siqnalını yaratmır. Blok diagramı çişik bir blok diagramı hazırladım ki, daha aydın başa düşülsün. Baxın, burada all system power good. Burada 3.3 voltaj dediyim kimi, baxın, bu siqnal ümumiyyətlə, belə deyək, bütün power good siqnallarının cəmlənməsidir. Bunu ümumi yazmışam, dediyim kimi, bəzi platformada bir neçə siqnal göndərilir. Power good olaraq, power OK, power good, hər nəyisəsi platforma sxemlərində, belə deyim, siqnal adları dəyişir, amma ümumiyyətlə voltajları standartdır.
Chipsetimiz bu ümumiyyətlə mikroprosessorumuzu burada hazırlamışam. Baxın, bir tərəfi HM chipsetimizdir, bir tərəfi isə bizim, yəni bu həm cənub şimal chipsetidir, bu isə mikroprosessorun nüvə blokudur. Deməli, bu voltaj daxil olduqdan sonra, daha sonra chipsetimiz PLT reset siqnalını verir və PLT resetdən sonra təbii ki, mikroprosessorda reset siqnalı aldıqdan sonra görüntü olur və həmçinin də bizim RAM-ımıza da RAM reset siqnalı mütləqdir. Yəni, RAM-ımızı da reset siqnalı olduqdan sonra görüntümüz olur. Yəni, bu PLT reset, belə deyim, anakarta ən son siqnallardan biridir. Bunu ümumiyyətlə heç ölçmədən belə bu yoxdursa bu voltaj, təbii ki, birbaşa mikroprosessorumuzla əlaqədir və mikroprosessorumuzda chipset və nüvələri birlikdə olduğuna görə ümumi olaraq biz mikroprosessor adlandırırıq. Amma dediyim kimi, siqnal PLT reset siqnalı mikroprosessorumuzdan göndərilir, daha sonra isə chipsetimizdən üzr istəyirəm göndərilir, daha sonra isə bu siqnal həmçinin də mikroprosessorumuzun blokuna göndərilir və resetlənir, daha sonra görüntümüz əldə olunur. Yəni, burada ümumi bir belə də işte əmir olur ki, hər şey qaydasındadır, bütün kontrollerlər, indi isə sən siqnal göndər və görüntü bərpa olsun, yəni görüntümüz olsun. Belə, indi isə termal kameranın köməyi ilə, dediyim kimi, mikroprosessorumuzun kənarında istilik var idi, onu da göstərim. Termal kameramızla da istiliyə baxaq. Bunu tam istilik görüntü vermirəm ki, burada biraz görüntüdə netlik olsun. Start verirəm və gördüyünüz kimi mikroprosessorumuzun artıq, dediyim kimi, bir kristalında artıq yüksək istilik olur, avtomatik olaraq istilik qalxır. Təbii ki, HM bölgəsində elə istilik yoxdur, amma kristalımızın bu bölgəsində gördüyünüz kimi artıq istilik 37.7. Bu arada bir şey də qeyd edim, ümumiyyətlə bu istilik bir müddət, yəni anakart start alır, daha sonra özünü rejimini, voltajını kəsir. Belə dediyiniz kimi, bu kristalın bu hissəsində əlimlə yoxladığım zamanda, yəni ani startda bura daha çox sinir. Deməli, müəyyən etdik ki, mikroprosessorumuz artıq nasazdır və mən bunun üzərində olan səhv eləmirəmsə Pentium-dur ya Celeron-dur, bilmirəm, internetdə modelinə baxaram bunu, tam dəqiq bilmirəm açıq modelini. Bu mikroprosessorun dəyişilməsini təklif edəcəyəm müştəriyə, əgər razılıq olarsa dəyişib bir baxaraq görək fikri nə olur, ondan sonra da belə deyəm, əgər dəyişilərsə videomuzun şərh bölməsində mən qeyd edəcəm, dəyişilsə də dəyişilməsə də bunu qeyd edəcəyəm ki, yəni müştəri razı oldu yoxsa yox. Dediyim kimi, bizdə əsas problem nə idi, stand by power idi və müəyyən etdik ki, burada gözlə görünməyən bir oksidlənmə vardı və oksidlənmə bərpa oldu, stand by power voltajı aktiv oldu, amma mikroprosessorumuzda iki siqnal yaranmırdı. Həm ümumiyyətlə RAM oxumur, RAM reseti getmir və PLT reset siqnalı aktiv deyil. Bu da bizim chipsetimizlə əlaqəli bir problemdir. Yəni, belə deyək də, chipsetdən, əslində bunlar daxili blokları bir-biri ilə əlaqədərdir. Amma normalda chipsetdən göndərilən bir siqnaldır. Təbii ki, bu siqnal olmadığına görə də görüntü olmayacaq. Daha sonra burada bir oksidləmə vardı, mən ona fikir verdim. Mikroprosessorumuzun altında olan kondensatorlarda bu hissəsində oksidləmə vardı və düşünürəm ki, bu işlək vəziyyətdə olub. Elə işlək vəziyyətdə də kondensatorlardan belə su təması olan zaman burada bir qısa qapanma yarana bilir. Ani bir qısa qapanma olduğu zaman da təbii ki, mikroprosessorumuzda sıradan çıxma ehtimalı yüksək olur və bu nəsil açığı, bu nəsil mikroprosessorlar tez yanır, qarşıma çox çıxıb. 4-cü nəsil mikroprosessoru çox həssasdır, yəni bəzən LDO voltajından yanır, bəzən RTC siqnalından dolayı yanır və bəzən də su təmasından tez sıradan çıxır. Dediyim kimi, videomuzu artıq yekunlaşdırırıq, açığı belə deyəndə ən azından bir diaqnostikanın
nəticələrini gördük. Yəni tam diaqnoz qoncu artıq mikroprosessorumuz nasazdır və prosessorumuz qeyd edim ki, dəyişdikdən sonra təbii ki, bunlar bu siqnallar aktiv vəziyyətə gələcək. Bu qədər. İnşallah ki, işinizə yarayacaq bir video olar. Növbəti videomuzda görüşərik. Sağ olun.